Dünən İstanbul'da Rusya ile Ukrayna nümayəndə heyətləri arasında baş tutan danışıqlarda ilkin razılaşmalar elde olunsa da, bunlara əməl edilib edilməməklə bağlı iki tərəfdə də ciddi narahatlıq müşahidə olunur. Rusya nümayəndəsi Vladimir Medinski rəsmi Kiyevin Donbasa hücum edə biləcəyini bildirib. Məsələyə münasibət bildirən Birləşmiş Ştatların dövlət katibi Antony Blinken sülhün əldə olunmamasında Kremli günahlandırıb. Kreml rəhbərliyi isə hazırda Çində keçirilən konfransda sanksiyalardan çıxış yolunu axtarır. Ətraflı növbəti sujetimizdə. Rusiya ilə sülh müqaviləsi yalnız qarşı tərəfin 23 fevrala dək nəzarət altında saxladığı Ukrayna ərazilərindən geri çəkilməsindən sonra imzalana bilər. Görüşdə Ukrayna nümayəndə heyətinə rəhbərlik edən David Araxamiya deyib ki, əgər bu baş verməsə, müzakirələr mənasını itirəcək. Dünənki danışıqlarda razılaşdırılan ilkin şərtlərə əməl olunub olunmaması isə sual altındadır. Çernigov vilayətinin meri Vyacheslav Chausun açıqlamasına görə Rusiya Çernigovdan geri çəkilmir və hərbi əməliyyatları azaltmaq vədinə əməl etmir. Onun sözlərinə görə Rusiya qüvvələri sözgedən ərazidə mülki obyektləri vurmağa davam edir. Svoyi nastupalni deyi. Dünən Rusiya Müdafiə Nazirliyi Kiyev və Çernigov istiqamətlərində hərbi əməliyyatları kəskin şəkildə azaltmaq qərarına gəldiklərini açıqlayıblar. Buna inanırıqmı? Əlbəttə yox. Biz belə bir şeyi müşahidə etməmişik. Dünəndən bəri Nijinə avia zərbələr indirilməsi və Çernigovun atəşə tutulmasına şahid oluruq. Vilayətdə mülki infrastruktur obyektləri, kitabxanalar, ticarət mərkəzləri, evlər dağıdılıb. İstanbul görüşündə Rusiya nümayəndə heyətinə rəhbərlik edən Vladimir Medinski isə Kiyevin Donbasa hücuma hazırlaşdığına dair təksib olunmaz sübutlar var açıqlamasını edib. Bildirib ki, buna görə də Rusiya xüsusi əməliyyat keçirməyə məcbur olub. Rəsmi onu da vurğulayıb ki, Rusiyanın Qırım və Donbasla bağlı prinsipial mövqeyi dəyişməz olaraq qalır. Danışıqlardan sonra baş verənlərə Birləşmiş Ştatların dövlət katibi Antony Blinken də münasibət bildirib. Vaşinqton rəsmisi Ukrayna ilə sülhün əldə olunması məsələsində Rusiyanın ciddi olmadığını iddia edib. Rəsmi Moskva dərhal təcavüzə son qoymalı və qüvvələrini geri çəkməlidir deyən rəsmi onu da qeyd edib ki, ruslar Ukraynanı tabi etmək cəhdlərinin uğurlu olacağına inanırsa, özlərini aldadırlar. Danışıqların effektli şəkildə irəlilədiyini göstərən heç nəyə rast gəlmədim. Çünki Rusiyada həqiqətən ciddilik əlamətləri görmürük. Ancaq Ukrayna bununla qane olarsa, biz də onu dəstəkləyəcəyik. Zəhərlənmə ilə bağlı xəbərlərə gəlincə, bununla bağlı təfərrüatlar bizə məlum deyil. Digər hesabatları görmüşəm. Onu deyə bilərəm ki, Rusiyanın real təcrübəsi olduğundan bu məsələ təbii ki, narahatlıq doğurur. Təkcə Böyük Britaniyadakı zəhərlənmə hadisəsini xatırlamaq kifayət edər. Rusiyanın verdiyi ağır itkiləri nəzərə alsaq, bununla sadəcə vaxt qazanmağa çalışıb çalışmadıqlarını deyə bilərəm. Ona görə də biz Kremlin hərəkətlərinə xüsusi diqqət yetiririk. Kremlin sözcüsü Dmitri Peskov da iki ölkə arasındakı vəziyyəti şərh edib. Bildirib ki, Ukrayna-Rusiya danışıqlarında heç bir irəliləyiş yoxdur. O, Ukraynanın yaxın 15 il ərzində Kırımın statusunu müzakirə etmək təklifinə də münasibət bildirib. Moskva rəsmisi qəti şəkildə vurğulayıb ki, həmin ərazi Rusiyanın bir hissəsidir və bununla bağlı danışılacaq heç nə yoxdur. Peskovun sözlərinə görə Rusiya konstitusiyasına əsasən ölkənin taleyi heç kimlə müzakirə edilə bilməz. Sabahdan etibarən qaz ödənişlərinin rubla keçməsi ilə bağlı sualı cavablandıran rəsmi bunun bir gündə baş verməyəcəyini, texnoloji cəhətdən çox vaxt aparacağını vurğulayıb. Qeyd edib ki, doların əsas valyuta kimi nüfuzunun son illər kifayət qədər sarsıldığını nəzərə alsaq, proseslərin yeganə və qaçılmaz alternativi milli valyutalardan istifadə təcrübəsinin genişləndirilməsi olacaq. Bu arada Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Əfqanistanla qonşu olan ölkələrin Xarici İşlər Naziri rəhbərlərinin konfransında iştirak etmək üçün Çinə səfər edib. O, burada İranlı həmkarı Seyid Hüseyin Abdullahyan ilə görüş keçirib. Lavrov bildirib ki, ölkəsi rəsmi Tehranla münasibətlərdə sanksiyalardan yayınmağın yollarını axtaracaq. Hər iki nazir bütün sahələrdə əməkdaşlığı gücləndirmək marağında olduqlarını təsdiqləyiblər.